çok müsbət qiymətləndirirəm. Ümumiyyətlə faktın özü, yəni Amerika Kongresində Helsinki komissiyasında Azərbaycanla bağlı belə ciddi dinləmələrin keçirilməsi, bu Azərbaycana olan diqqətdir, Azərbaycanın qabaqda gələn prezident seçkilərinə olan diqqətdir. Eyni zamanda mən çox şadam ki, məni Azərbaycan Demokratik Qüvvələrinin Milli Şurasının bir nümayəndəsi kimi dəvət elədilər və bu gün təkcə mənim çıxışımda yox, hətta Amerika ekspertlərinin çıxışlarında da Milli Şuranın fəaliyyətinlə bağlı çox ciddi bir münasibət gördüm, çox böyük maraq gördüm və qabaqdan gələn prezident seçkilərindən bağlı həmin Milli Şuranın fəaliyyətinə, həmin Milli Şuranın namizədi, vahid namizədi Rüstəm Rəmbəyevlə bağlı çox ciddi burada müzakirələr oldu və Azərbaycan hakimiyyət nümayəndələri qarşısında çox ciddi məsələlər qoyuldu. O cümlədən seçki qabağı mühiti demokratlaşma ilə bağlı, liberallaşdırma ilə bağlı, həbs olunan jurnalistlərin, fəalların azad olunması ilə bağlı, eyni zamanda namizədlərin, o cümlədən xüsusən də Rüstəm Rəmbəyevin namizədliyinin qeydiyyata alınması ilə bağlı. Bütün bu məsələlər çox ciddi burada müzakirə olundu və mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinə çox aydın və çox ciddi mesajlar verildi və onlar gələn seçkilərə qədər bu mesajları düzgün dəyərləndirsinlər və buna bir nəticə çıxartsınlar. Bugün dinləmələrdə, daha doğrusu briefingdə ən çox danışılan məsələlərdən biri də Rüstəm İbrahimbəyovun prezidentliyə namizədliyinin qeydə alınıb alınmamasından bağlı idi və deyək ki, hökuməti təmsil edən Azərbaycanın Amerikadakı səfiri Elin Süleymanov, eləcə də Səməd Seyidov bir mənalı şəkildə bildirdilər ki, cənab İbrahimbəyovun iki vətəndaşlığı var və bu konstitusiyada qadağandır namizədliyinin qeydə alınması. Bu müzakirələrdən sonra məsələ nə yerdə olacaq? Siz Rüstəm İbrahimbəyovun namizədliyinin qeydə alınması şanslarını nə dərəcədə qiymətləndirirsiniz? Mən çox yüksək qiymətləndirirəm Rüstəm müəllimin namizədliyinin qeydə alınması məsələsini. O, ikili vətəndaşlıqla bağlı bu məsələni Rüstəm müəllim özü mətbuata elan edib ki, o müvafiq ərzə yazıb və Rusiya Federasiyasına, müvafiq strukturlarına, dövlət qurumlarına müraciət edib ki, onun o ikinci pasport, o onu ikinci vətəndaşlıq kimi də qəbul etmirdi. Bu Sovet dövründən qalan bir ənənədir. Yüz minlərlə Azərbaycanlılarda həm Rusiya vətəndaşlığı pasportu var, həm Azərbaycan pasportu var. Rüstəm müəllim xüsusi ərzə ilə müraciət edib Rusiyanın rəsmi orqanlarına və yaxın zamanlarda onun bu dırnaq arası hüquqi problemi öz həllini tapacaq. Azərbaycan konstitusiyasına görə seçkilərə qədər seçkilərdə iştirak edən namizəd gərək Azərbaycan vətəndaşı olsun və seçkilərə qədər də starta ilə bir ayda biraz çox vaxt qalıb və yaxın zamanlarda bu hüquq məsələ də öz həllini tapacaq. Orada bir problem yoxdur. Bilirsiniz, bugünkü briefing sözün əsl mənasında bir də Azərbaycan hökumətinin hər bir dialoqa getməyə hazır olmağını göstərmişdir. Yəni, biz heç nədən nə çəkinməyinə qorxmuruq. Bizim məqsədlərimiz açıqdır, sözlərimizi deməyə imkanımız var və Amerika Birləşmiş Ştatlarında təşkil olunmuş bu briefingdə çıxışlar bir də göstərdi ki, Azərbaycan həm regionda, həm dünyada çox güclü bir mövqeyə malikdir və bu mövqe ilə hesablaşmaq lazımdır. Ona görə mən bu briefingi bu nöqtəyi nəzərdən, bu belə deyək künçdən hesab eləyirəm ki, vacib bir hadisə kimi qiymətləndirmək lazımdır. Bəzi tənqidi fikirlər səsləndi bu arada. Azərbaycan hökuməti bu fikirləri, deyək, bu tənqidləri nəzərdən keçirməyə hazırdırmı və yaxud da planlaşdırmı? Belə bir şey ola bilərmi? Bilirsiniz, mən uzun illərdə Avropa Şurasında işləyirəm. Orada da tənqidi fikirlər formalaşır. Demokratiya tənqidsiz mümkün deyil. Ən əsası ki, bu tənqid obyektiv şəkildə olsun. Bugün biz, təəssüflər olsun, xeyli qeyri-obyektiv tənqid gördük. Onların içərisində təbii obyektiv məsələlər də var. Ancaq qeyri-obyektiv tənqidə biz dərhal reaksiya vermişik, veririk və bundan sonra da verəcəyik. Maraqlı oldu. Mən hesab edirəm ki, biz öz ölkəmizdə belə tartışmaları təşkil etməliyik. Hər halda burada çox fərqli fikirlər söylənildi. Azərbaycanın həm müxalif fikirləri səsləndi, həm iqtidarın mövqeyi bildirildi. Bizim özümüz üçün
yeni bir şey belki de olmadı. Çünkü biz bu söhbətleri çok eşitmişik, çok danışmışıq. İktidar da bizim mövqeyimizi bilir, biz de iktidar mövqeyini bilirik. Ama güman ki, Azərbaycanın daha farklı bir tanıtımı için yaxşı bir tədbir idi. Bizim de istediğimiz de odur ki, Azərbaycanı bir tərəfli tanımasınlar. Azərbaycan müxalifəti haqqında da iktidarın hekayələrindən tanımasınlar. Və elə iktidarın özünü də müxalifətin hekayələrindən tanımasınlar. Hər iki Azərbaycanı onların arasında olan danışıqlarından tanısınlar. Onların davranışından, işlətdiyi dildən, bir-birinə hörmətli münasibətindən, siyasi arisi, belə fikirlərin razılaşdırılması mümkün olmadığı təqdirdə belə. O baxımdan mən hesab edirəm ki, bu yaxşı bir tədbir oldu. Bugün bir çox tənqidi fikirlər səsləndi burada və Azərbaycan hökumətinin təmsil edən nümayənlərində sözsüz ki, münasibəti oldu buna. Amma siz necə fikirləşdiniz? Azərbaycan hökuməti burada səslənən, bugün burada səslənən tənqidi fikirlərə yenidən nəzərdən keçirmək planında ola bilərmi? Burada da maraqlıdır. Azərbaycan hökuməti burada əslində təmsil olunmadı. Burada bizim səfir idi və bir də yeni partiya, yeni Azərbaycan partiyasının üzvü və deputat Səməd Seydov. Heç birisi hökumət deyil. Cənab Səfir bütün dövləti təmsil edir, o cümlədən bizi, yəni müxalifətdə olan adamları. Ona görə o hökumət deyil, o baxımdan, yəni daxili müzakirələr baxımından o bütün milləti təmsil edir burada. Təbii ki, şəxsi fikri ola bilər, amma status olaraq o Azərbaycan dövlətinin təmsilçisidir, bütün millətin təmsilçisidir. Ona görə o əslində həm iqtidar, həm müxalifət tərəfində olmalıdır. Cənab Səməd Seydov isə deputatdır, o təbii ki, Yeni Azərbaycan Partiyasının üzvüdür, amma hökumətdə deyil. Ona görə, məsələn, o nə dərəcədə siyasi qərarların qəbuluna təsir edir məsələsi cəmiyyət üçün açıq deyil. Ona görə biz bunun üzərində mülahizələr sürməkdə çətinlik çəkir. Azərbaycan hökuməti o zaman təmsil oluna bilərdi ki, onun qərar qəbul edənləri olaydı. Vacib deyil ki, məhz bu kimi yerdə. Əslində, bu cür və bundan daha uzun və mən hətta qorxmuram bu sözdən kəskin və dərin mübahisələrə öz ölkəmizdə təşkil etməliyik iqtidar və müxalifət arasında ki, nəhayət bu görüşlər mümkün olsun, bu danışıqlar, insanlar ən azından bir-birini görərək mübahisə etsinlər, qiyabı qeybət şəklində yox. Baxımdan bu belə bir fürsət oldu, yaxşı oldu hesab edirəm.